Bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Əkərlərdə böyük hərflərlə Xankəndi Azərbaycanda yazmağı unutmayaq. Zəngilan rayonu istiqamətində yerləşən daha bir strateji əhəmiyyətli yüksəklik ordumuzun nəzarəti altına keçib. Xəbər verir ki, Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçuları tərəfindən yüksəklikdə Azərbaycan Respublikasının dövlət bayrağı qaldırılıb. Həmin görüntüləri təqdim edirik. Azərbaycan hərbçiləri tərəfindən məhv edilən erməni snayper qadınlar Ermənistan Müdafiə Nazirliyi sentyabrın 13-nə keçən gecə və ondan sonrakı günlərdə məhv edilmiş erməni qadın snayperlərin adlarını açıqlayıb. Musavat.com-un xəbərinə görə hərbçilər və könüllülər adlandırılan həmin əliqanlı snayperlər bunlardır. Susanna Qriqoryan, Anuş Apetyan, Alisa Melkonyan, İrina Qasparyan, Qayani Abqaryan. İrəvanın mərkəzində aksiya keçirilir. İstinadən xəbər verir ki, aksiya iştirakçıları hökumətdən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmağı tələb edirlər. Pensiya stajı uyğun gəlməyən vətəndaşlar yalnız 67 yaşı tamam olan zaman sosial müavinət alacaq. Veteranas xəbər verir ki, bunu iqtisadçı Vüqar Bayramov qeyd edib. O vurğulayıb ki, yeni qayda pensiya yaşına çatmış əksər vətəndaşların pensiya almasına mane olacaq. Dəyişikliyə əsasən, vətəndaşın ötən ilin ikinci yarısına dək fərdi hesabında hər hansı bir vəsait olubsa, o 25 illik stajla pensiyaya çıxır. Tbilisidə ermənilərin təxribat cəhdi baş tutmayıb. Xəbər verir ki, Gürcüstanda yaşayan ermənilər paytaxtın Avlabari metro stansiyası yaxınlığından Azərbaycanın Gürcüstandakı səfirliyinə doğru yürüş etmək istəyiblər. Polis əllərində Ermənistan bayraqları tutan yürüş iştirakçılarının qarşısını Metexi körpüsü üzərində kəsib. Bu zaman polisdə insident yaşanıb. Əraziyə çox sayda hüquq mühafizə orqanı əməkdaşları cəlb edilib. Azərbaycanın Gürcüstandakı səfirliyinin və Tbilisidə Heydər Əliyev parkının ətrafında təhlükəsizlik tədbirləri gücləndirilib. Gürcüstan polisi ermənilərin yürüşünü dağıdıb. Rusiya silahlı qüvvələrinin Ukraynada verdiyi itkilərin yeni siyasəti açıqlanıb. Xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat yayıb. İtkilərin bu şəkildə olduğu bildirilir. 2210 tank, 4718 zirehli döyüş maşını, 1309 artilleriya sistemi, 312 reaktiv yaylım atəşi sistemi, 168 hava hücumundan. Müdafiə vasitələri 251 təyyarə, 217 helikopter, 918 PUA, 238 qanadlı raket, 15 qayıq gəmi, 3578 avtomobil texnikası və tankerlər 122 xüsusi avadanlıq bildirilir ki, Rusiya tərəfi təxmin 54.480 nəfər insan etkisi verib. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 20-24 dərəcə isti, gündüz 26-31 dərəcə isti olacaq. Bakıda gecə 21-23 dərəcə isti, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu olacaq. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava şəraiti hökm sürəcək. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-21 dərəcə isti, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 4-8 dərəcə isti, gündüz 10-14 dərəcə isti olacaq. Ermənistan Prezidenti Vaqif Xaçaturyan Britaniya Kraliçası 2. Elizabetin cənazəsini ziyarət zamanı qaydaları pozub. Bu xəbər verir ki, Telsun nəşrinin yazdığına görə o, Westminster zalında keçirilən dəfin mərasimində foto çəkdirir. Qeyd olunur ki, sözü gedən zalda mətbuat nümayəndələrindən başqa hər kəsə foto çəkmək qadağandır. Nəşi həmin anların görüntülərini yayıb və bildirib ki, hadisə Xaçaturyan tabutun qarşısında təzim edərkən baş verib. O, baş əyərkən köməkçisi cib telefonunu çıxarıb və həmin anların fotosunu çəkib. Zaldakı işçilər bu hadisədən qəzəblənirlər.
Britaniya ictimaiyyəti bunu böyük hörmətsizlik adlandırıb. Tamamilə bağışlanmazdır. O, özündən utanmalıdır. Həmin zalda yüzlərlə adam var idi, heç kim danışmırdı. Ondan başqa, o, açıq aydın şəklini çəkdirməyi planlaşdırırdı. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin tapşırığına əsasən sentyabrın 18-də Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti Müdafiə Nazirliyinin Baş Klinik Hospitalında olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, əvvəlcə ümumilli lider Heydər Əliyevin hospitalın ərazisində ucaldılan abidəsi önünə gül dəstələri qoyularaq xatirəsi ehtiramla yad edilib. General-Polkovnik Həsənov Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribatlarının qarşısının alınması zamanı yaralanan və Müdafiə Nazirliyinin Baş Klinik Hospitalında müalicə olunan hərbi qulluqçularla görüşərək onların səhhəti və qayğıları ilə maraqlanıb. 18 sentyabr 2022-ci il tarixində Ermənistana səfəri çərçivəsində ABŞ Nümayəndələr Palatasının spikeri Nancy Pelosi tərəfindən verilmiş və bölgədəki vəziyyəti təhrif edən açıqlama ciddi təəssüf doğurur. Pelosi tərəfindən Azərbaycana qarşı irəli sürülən əsassız və ədalətsiz ittihamlar qəbul edilməzdir. Bu xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. Qeyd olunub ki, bu ilin 12 sentyabr tarixindən 13 sentyabra keçən gecə delimitasiya olunmamış şərti sərhəddə baş verən insident Ermənistanın Azərbaycana qarşı törətdiyi geniş miqyaslı hərbi təxribat idi və Azərbaycan Silahlı Qüvvələri tərəfindən bu təxribatın qarşısı alınıb və ölkənin suverenliyi və ərazi bütövlüyünün qorunması təmin edilib. Bakıda dəhşətli intihar hadisələri olub. Əldə etdiyi məlumata görə, hadisələr Sabunçu rayonu Sabrat qəsəbəsində qeydə alınıb. 18 yaşlı Əsədova, Aytaş sahib qızı və 17 yaşlı Qamansova Anastasiya İqariyevna binanın 10-cu mərtəbəsindən birlikdə özlərini ataraq həyatlarına son qoyublar. Onların hansı səbəbdən intihar etmələri hələlik bilinmir. Faktlarla bağlı araşdırma aparılır. Hazırda ABŞ təxribatçı hərəkətlərin mənbəyidir. RIA Novosti istinadən xəbər verir ki, bunu Kremlin sözcüsü Dmitri Peskov deyib. Peskov qeyd edib ki, Rusiya və Çin dünyanı idarə etmək istəmirlər. Peskovun sözlərinə görə digər ölkələrdə də belə bir tendensiya var. Kırımda müəllim bayraqlara həsr olunan mahnısını oxuduğuna görə işdən çıxarılıb. Oxu24.com.net AZA istinadən xəbər verir ki, sentyabrın 15-də sosial şəbəkələrdə texniki məktəbin tələbələrinin lentə aldığı iddia edilən video yayılıb. Videoda bir kişi Ukraynalı ssenarist Taras Barovkyanın bayraqdar mahnısına çəkilmiş klipə baxır və onu tələbələri ilə müzakirə edir. Məlumata görə videonun qəhrəmanı rus dili müəllimi Andrey Belazerovdur. Müəllim sinifdə açıq şəkildə Ukrayna hərbiçilərinin gəlişini necə gözlədiyini deyib.